Lap aşağıdan görsünen yerden, görsünen yoldan hal-hazırda Murov Dağı'na doğru kalkırı. Görsünen yolda sadece bu posta ilin sadece 1 ve 2 ayında, 1-2 ayında yani yay vaxtı, iyun ve iyul aylarında yol işleyir. Qalan vaxtı bura maşın yolu işləmir. Hündürlük ən yüksək olan yerə qalxır hal-hazırda. Yəni postların 1-ci korpus dairəsinin ən yüksək olan zirvəsinə qalxır. Hündürlük 3800 metrdir. Su, təchiza, yemək, hər bir şey götürmüşük. Süleymanım, gəl. Hər bir şey götürmüşük. Hazırda 3800 metr olan yüksəliyə qalxırıq. Yuxarıda hələ qar var. Haradasa hələ 3 saat yol gəlirik, 3 saat da bundan sonra gələcəyik. Çox təəssüf olsun ki, ən yüksək zirvə hal-hazırda şərəfsizlər ermənilərin əlindədir. Gecəmiz zirvədən erməniləri haradasa 100-200 metr var. Hal-hazırda ora qalxmağa çalışırıq. 3 saat yolumuz qalır. İnşallah yuxarıdan çıxanda bir daha video çəkib göstərəcəm.